aman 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 ayda dağdayca tut ağacı boyunca tut diyemedim boyunca tut ağacı boyunca tut diyemedim boyunca yarın Çok sağ olun, minnettarıq. Gəlsin bütün istəklərimiz, bütün diləklərimiz. Elə proqramımızın axırı da yavaş-yavaş gəlmək üzrədir. Bunu mən hiss edirəm. Havası bizi vurur, Xeyrəddin müəllim. Bayaq oxumaq haqqında mən söz verdim axı bir sözü deyəcəm, bir-iki cümlə. Deməli, bu kimi çıxardılar televizora, yazıb pozar adamları. Hamı deyir ki, kitab oxumur, cəmaat kitab oxumur. Ey, ağlaşırlar sənə, cəmaat kitab oxumur. Mən Ədəbiyyat qəzetində təzə bir yazı yazdım bu günlərdə. Yazdım ki, niyə bu cəmaata zorla kitab oxumaq istəyirsiniz? Oxumaq istəyən oxuyur, oxumaq istəyən oxumaq. Bu divarı kimsə rəhləməlidir, yoxsa yox? Ayaqqabını kimsə yamamalıdır, yoxsa yox? Kimsə rəngsaz olmalıdır, usta olmalıdır, sürücü olmalıdır. Siz niyə gündə bir əsər yazırsınız və cəmaata zorla deyirsiniz ki, mənim kitablarımı oxu? Birisi söhbət olunan gedir ki, yaxşı əsərlər oxuyacaqlar. Mən bunu demək istəyirəm. Yaxşı əsəri insanlar axtarırlar, tapırlar və oxuyurlar. Onu söz vermişdim ki, danışdım. Bir də mən sizin bir hekayəmi deyəm axı. Dediniz ki, hekayəni az danışdım bugün. Qoz ağacın başında hekayəsində xəbəriniz var. Xeyrəddin, sonra yadıma salarsa sizə sual verərəm, olar? Verərsiniz. Buyurun, elə, siz elə sualınızı verin, sonra mən danışaram. Yox, siz davam edin, çox xaric edirəm. Qoy veriş tutasını, mən danışmayayım da. Buyurun, sualınızı verin. Xahiş edirəm, siz davam edin. Yox, yox, danışın. Çox xahiş edirəm, siz davam edin. Hə, deməli, bir hekayə var Qoz ağacın başında. Deyir, rayonda hakim işləyirdim. Cavan vaxtlarım idi. Pula da çox ehtiyacım vardı. Komünist partiyasının vaxtında olub. Bir dəfə də sosialist əmlakçını dağıtmışdı. Deyir, gəldi, mənə dedi ki, bəs yazdığım balalarım var, ailəm var. Gəl bu 3000 verim. Manatda o vaxtı, Sovet dövründə olub bəy falan. Hə, sən mənə biraz az cəza ver. Deyir, mən dedim, olmaz. Yox, rakon çatıdır, mənim arası yoxdur, mənim başımı onu gətirər. Deyir, amma ürəyimdədir ki, mən bu pulu bu kişidən nətər alım. Nəyəsə, bir gün deyir, getdik, dedim, gedək bir kəndə gəzək gələk. Getdi deyir, kəndə gələk, bir qoz ağacı vardı, çoxlu qoz vardı ağaçda. Deyir, dedi ki, çıxaq qoz yığa. Çıxdıq ağacın başına, ağacın başına çıxanda dedim, onu ver mənə. Kişi deyir, dedi, nəyi? Deyir, bəs sən demədin ki, və filan şey. Dedi, hə, verdi, deyir, verdi mənə. Mən də dedim, yaxşında belə eləyək. Mən gedim bir 10-15 dəqiqə burada tanış adam var, deyim ki, getdi bir kolxoz tədə vardı, yaxınlıqda deyim, o pul verdim onun yanına, qayıtdım, gəldim deyir. Qayıtdıq şəhərə gələndə deyir, gördü ki, komissiya təşkil edirlər, raykom katibi, prokuror, nə bilim bir deputat da gəlib, nə bilim, deyirlər ki, bax, pulu sən hara qoymuşsan, pul almışsan sən. Deyim, mən dedim, almamışam. Dedi, almışsan. Dedim ki, yox, axtarlar, deyir, tapmadılar, oyan bayan, deyir, indi oturduq. Dedilər, səndə görməz, nə tər olub məndə, nə məsələdir? Deyir, bilməm, a ki, sən buna pul vermişsən, deyir, vermişəm. Deyir, harada vermişsən, deyir, qoz ağacın başında. Cəmat deyir ki, bu nə tər olub? Deyir, a ki, bu dəlidir, bunun ağlı başında deyil, qoz ağacın başında da pul verirlər. Pul almağa yer tapılmır. Bu dəlidir, bunun ağlı yoxdur. Axırda gəlir, yeyib içən vaxtı. Nəsə, deyirlər ki, yaxşı da, olub keçib da, düzün də, almışsan, müxbir buna sual verir, qulağına sual verir. Deyir, diktafonu söndür deyim. Deyir, almışam, atasını da yandırmışam, gedəndə sən də haqqı verəcəm, gedərsən, Bakıdan bura gəlmirsən.
O da ha bir ikisi möhkəm gülüşürlər. Cəmaat bilmir ki bunlar nəyə gülürlər. Xeyrəddin müəllim, müəyyən qədər götürdüklərimiz də oldu. Xeyrəddin müəllim, səsim xoşuna gəlməyəcək. Deməli bu nə idi? Səsim xoşunuza gəlməyəcək. 20 qəzet bu barədə yazdı. Axırda da qəzetlərin bir yazısı Xalq qəzeti yazdı ki, səsi xoşumuza gəldi. Bu nə idi? Vaxtı ilə gəlin Məmməd Quluzadənin, Sabirin, Haqverdiyevin də səsi çoxlarının xoşuna gəlməmişdi. Bilirsiniz bunu. Bəli. Hətta gəlin Məmməd Quluzadəni 7 adam basdırıb. Onun haqqında nekrolog da tənqid yazıblar. Gəlin Məmməd Quluzadə bilirsiniz də, böyük adamlar həmişə bizə zulm ki, əziyyət çəkiblər, ağıllı adamlarımız. Deməli, əlyazmaların yanındır ki, uşaqları soğuqdan ölməsin. Salman Mümtazın əlyazmalarını akademiyada küşənin ortasında töküb yandırıblar. Müşriqi güllələ etmişik biz. Biz yox ey. O kişilər, adını kişi qoyanlar. Cavidi biz sürgünlə etdirmişik. Sabir sabun satıb, dolanıb. Bax, ağıllı adamlarımızın taliyi belə olub. Durdan heç olmasa indi belə olmasın. Çox ciddi janrdır həm də. Bəli, demək lazımdır. İnsana çox böyük bacarıq və istedad tələb edir. Az sözlə böyük hadisələr, böyük mətləbləri ifadə etmək bu hər yazara nəsib olan bir məsələ deyil, bir iş deyil. Xeyrəddin müəllim, bayaq sual verəcəksiniz nəsə. Yadınızdan çıxdı sizinlə. Xeyrəddin müəllim, yox, mən nəyə sual vermək istəyirəm? Onu sual vermək istəyirəm. Biraz tənqiddən bugün çox danışdıq, amma hər halda sağlam tənqid yaxşıdır. İşimiz budur. Çünki çox aslında düz deyirsiniz, işiniz budur. İşimiz budur. Mən də bugün məcburam o işə qoşulmağa. Yox, biz o çəkilərdə yazmışıq. 40 il mən jurnalist işləmişəm, bilirsiniz. Qəzetlərdə insanlar haqqında gözəl fikirlər söyləmişik. Əsərlər yazmışıq, reportajlar yazmışıq. İnsanların əməyini qiymətləndirmişik. Qabarlı əllər sıxmışıq. Bunlar hamısı olub. İnsanlar hamısı pis deyil ki, insanların içində pislər yaxşı ki, laf çox deyil. Xeyrəddin müəllim, son vaxtlar sizə daha çox nə sevindirir? Valla, məni son vaxtlar sevindirən məsələ, ölkəmizin belə inkişafı. Bu həqiqətdir. Elə şeylər var ki, bilirsiniz, bəzən demək istəyirlər, onu da bacarmırlar deməyi. Yəni, o zəhməti qiymətləndirə bilmirlər o sözlərlə. Çünki səmimi deyilmir bəzən. Həqiqətən, məsələn, Azərbaycanımız 70-ci illərdə mən Bakıya gəlmişəm, 67-ci illə gəlmişəm. Məsələn, Bakı elə bir adi bir şəhər idi, kəndə oxşuyurdu biraz da. Amma indi bizim Bakı metropollara oxşuyur. Gözəllikdir, adam zövq alır. Axşam işıqları görəndə bizim dövlətimiz çox böyük qayğı göstərir xalqımıza, görürsür şəhərimizə. Gözəldir Bakı. Və Azərbaycanın bütün rayonlarda az qalır yarışa girib Bakıya çatsınlar. Bütün rayonlarda böyük tikinti işlər gedir, gözəllik işlər gedir. Mən çox xoşuma gəlir, doğrusu. Xeyrəddin müəllim, siz bir yazar olaraq insan xarakterini, cizgilərini o qədər gözəl açırsınız. Və bu mənada istəyirəm, yəni bu fikirdən doğan bir sual verəm. Mədəniyyətin sizə görə ən gözəl göstəriciləri nədir? İnsan mədəniyyətinin gedir. İnsan mədəniyyətinin gedir söhbət. Bilirsiniz, insan mədəniyyəti çox, birisi də çox şaxəlidir. Fatih Məhmədovun dəyərli kulturoloqumuz gözəl bir fikir var. Deyir, bir var mədəni insan, bir var özünü mədəni göstərməyə çalışan insan. O mümkün deyil. Bunlar başqa-başqa var. Bilirsiniz, insan özünü, bayaq birinci başlığında da veriliş dedim, insan saxta olanda nə qədər özünü göstərməyə çıxarsa, bir gün o saxtakarlığı ortaya çıxacaq. İnsan səmimidirsə, deməli səmimidir. İnsan yalancısa, deməli yalancıdır. İnsan başqa cürsə, deməli başqa cür. Amma insan mütləq səmimi olmalıdır, birinci məsələ. İkincisi, insanın mənəviyyatı olmalıdır. Ən birincisi, hamısından qabaqda insanın şəxsiyyəti olmalıdır. Bunu Xan Şunski da o vaxt deyirdi. Şəxsiyyəti olmayan sənətkardan sənətkar da olmaz. Şəxsiyyət birincidir. Və bu şəxsiyyət də bilirsiniz də, axtarında barmaqla sami olur. Şəxsiyyət tapmaq, bu da çox çətindir. Bir gün mən Fikirə Qocaya dedim ki, bizim xalq şəhərimizə şəxsiyyəti qorumaq indiki zamanda çox çətindir. Dedi, elə ən çətini odur. İşin ən zor odur, düzdür. Bir neçə dəfə demişəm, hep sözlə deyirəm, amma bilirsiniz, adam qorxur, yaşamaq da çətindir. Nə mənada çətindir? Adam qorxur ki, qazandıqdan o mədəniyyəti, o şəxsiyyəti, o hörməti sən birdən-birə itirə bilərsən. Bax, indi biz sizlə danışırıq, bu efirdir. Görün, nə qədər insanlar bizdən çox-çox ağıllı adamlar bizə qulaq asırlar. Ağbükərlər qulaq asırlar, hörmətli adamlar bizə qulaq asırlar. Elə bir səhv buraxa bilərəm mən buradan. Hər kəndə siz onu yaxın ki, montaj edəcəkdiniz. Səhvizi buraxmazdınız. Heç deyiləm, çox xeyrədim, mənim danışın nə istəyirsiniz. Elə bir səhv buraxa bilərik ki, onunmaz adam hörmətini itirər. Efirdə şükür eləmək hər adam işi deyil. Güzgüdür. Yox, o efirdə veriliş aparmaq da hər aparıcı işi deyil. Niyə siz verilişləri sevirlər? Üzrə görə demirəm, mən birisini sevirəm siz verilişləri. Hamı sevir siz verilişləri. Mən Xəzər televiziyasına və sizin hamınıza minnətdarlığımı bildirəm. Biz vidalaşırıq, Xeyrəddin. Vidalaşmırıq, amma bu başda vidalaşanı gəl, deyim, elə indən deyirəm. Deyin, buyurun. Deyirəm, minnətdarlığımı bildirəm, sağ olun. Xeyrəddin müəllim, çox maraqlayan söhbəti doğrudan. Xeyrəddin müəllim, nə edək? Belə də biri yanır,
biri batır, biri yatır. Biri ölməsə, biri dirilir. Bu da sözler orada tapırsın. Benim için o da maraqlıdır. Xeyr edin, Allah bütün inadınızı ve muradınızı çin etsin deyə. Teşekkür ederim sizin de. Çok inadınız. Neyim? İnat? İnat he, var mende biraz. Biraz var. Biraz var da. Her adamda yakın ki biraz var. Mende de biraz var. Ne de özünüzden tələbiniz? Özümden tələb. O, özümden tələb laf çoxdur. Bayağı dedim axı. Özüme karşı çok qəddarım. Həddindən artıq çox tələbkarım özümə qarşı. Hər sahədə. Tamaşaçıları nə arzulayırsınız bəs? Tamaşaçılara xoşbəxtlik arzulayıram. Gülər üz arzulayıram. Böyük nəzakət, mədəniyyət arzulayıram. Nə qədər var, bir o qədər də qoy olsun. Tamaşaçılar olmasa bizim burada nə işimiz var? Ümumiyyətlə. Biz elə gəlmişik burada tamaşaçılar üçün. Əzizlərimiz üçün. Onlar bizim əzizlərimizdir. Doğrudur. Xeyrət. Bizə bayaq dedim çox hörmətli adamlar bizə baxırlar. Onların hamısına mən öz ehtiramımı, hörmətimi bildirirəm. Xeyr edin Məlim, necə edək ki, rahat yaşayaq? Hə, o mümkün deyil. Mümkün deyil. Biraz çətindir də. Hissiyyatı adam üçün. Çoxlu pulun olmalıdır birincisi.